Yani mübariş olsun bir de var. Hele de bir nesil başımız var. Mesela bu var da filmler. Bu nesili zamanlar verdi. Kurban uşağı. Yine bir siparişler olur. Ben onları devlet edeyim. Yani nesili zamanları kurban uşağı var. Ben bütün zamanları bile devlet edeyimler. Koşmak korkusundan bir ıslat olmuştur. Koşmak korkusundan. Bəli, yarına təşəyir, Allah xoşbək diləsin. Dəyərli, gözəl qardaşları, bəyimizin nəsini gözəl olanları, qurban uşaqlarından eşq olsun. Buyurun. Thank you.
Şimdi de gülüm gülüm var ister. Sonra sağlamlarını keserim. Gülüm gülüm var. Sizlerin sonu. Buyurun. Oh,
Thank you.
Thank you.
Bir buldum, iki buldum, üç buldum.
Thank you.
Qudalar var olsun, Allah can sağlığı versin, yaxan. Qudalarınız gözəl olsun. Bəli, bəli, Allah xoşbəxt olsun. Allah can sağlığı versin. Buyurun, qardaş. Mübarək olsun, yeni bir sifarişimiz var, sizlər bunu yerinə yetirək. Bəşir qardaşımız buradadır, mən dəvət eləmək istəyirəm. Bəşir buyursun. Allah xoş qarşı, xoş qarşı. Gəl, Eşqosun dəyəri, qardaş bizə, təbrik edən gözəl günü. Var olsun Bəşir, Eşqosun sizlərə. Güzəl əmələr gəlsin, buyurun. Soymuşsundur hemen.
Şehir canım benim,
sen gelin biraz oturun boşaldan. Çok sohbet şeyden. Koyumuşsun bir keçi. Doğrudan var. Ben sizin bir güzel bahanı, bizim kendimiz anası ve atası her ömrek silesinden bir dilimle ister atayla göz, ister anayla göz. Karşı dinlemeyelim herkes onu dinleyecek ve o sahneye bakar, o sahneyi seyredecek. Allah hoşbaht eylesin. Değişen yüreğine kurban, anasını var kurban. Şəkil çəkdirsinlər. Vağzalı ilə gələn beyimizi, kəndimizi vağzalı ilə yox, qarışmıram işinə, sən işin bu. Vağzalı ilə də inşallah beyimizi, kəndimizi yola salırıq Allahın izni ilə. Xoşbəxt olsunlar, olmuşlar, olsunlar. İnşallah ayın 8-i oğlan toyunda görüşmək ümidi ilə. Gözünüzə işin olsun. Olmuşlar, olsunlar. Nə var, nətə olasınız inşallah. Zamin qardaşımız buyursun. Mübarək olsun, gəlin bəndələrdən olsun, valideynləri göz aydın olsun bir daha. Bəli, gözəl baxcalı, bəli, gəlin yola salam. İnşallah.